BMT Baş Assambleyasının 76-cı sesiyası çərçivəsində Assambleyanın 3-cü komitəsində Qoşulmama Hərəkatının sədri qismində Azərbaycan Prezidentinin təşəbbüsü ilə irəli sürülmüş qətnamə qəbul edilib. Xarici İşlər Nazirliyinin məlumatına görə COVID-19 əleyhinə peyvəndlərə bərabər məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin edilməsi adlı qətnaməyə BMT-yə 126 dövlət həmməlif qismində qoşulub. Sənəddə COVID-19-a qarşı mübarizə çox tərəfliliyin, eləcə də beynəlxalq həmrəyli və əməkdaşlığın əhəmiyyəti xüsusi vurğulanır. Bütün dövlətlər peyvəndlərin ixracı ilə bağlı mövcud olan əsassız maneələri aradan qaldırmağa, peyvəndlərin hazırlanması və səmərəli paylanması sahəsində əməkdaşlığa dəvət olunur. Qətnamənin qəbulu Azərbaycan Prezidentinin sədirliyi ilə Qoşulmama Hərəkatının COVID-19 pandemiyasına qarşı mübarizədə qlobal səylərin mərkəzində olmağa davam etdiyinin daha bir göstəricisidir.